Sokarın böhran vəziyyətlərinin və fövqəladə halların idarə olunması mərkəzində 3-cü səviyyəli təlim məşq toplanışı keçirildi. Mərkəzin yaradılmasından sonra keçirilən ilk bu tipli təlim məşq toplanışında Günəşli yatağımdakı 14 saylı dərin dəniz özlüğündə yüksək təzyiqli qaz xəttində ehtimalı qəza vəziyyəti stimulyasiya olunub. Qəza ilə bağlı məlumatlandırıldıqdan dərhal sonra Sokar rəhbərliyi Böhran vəziyyətlərinin və Fövqəladə halların idarə olunması mərkəzində toplandı və 15 dəqiqə ərzində situasiya şirkət rəhbərliyinin tam nəzarəti altında alındı. Təlimdə simulyasiya olunmuş qazan və fasadların aradan qaldırılması şirkət rəhbərliyinin nəzarəti və rəhbərliyi altında məşq olundu. Təlim məş toplantısının e, belə deyim dəniz əməyatlarından bağlı seçilməsi də özü də bir Məqsədə müvafiq bir addım idi ki, bizim bildiyimiz kimi Socarın əsas əməliyyatların çox böyük təhlükəli hissəsi dəniz əməliyyatları ilə bağlıdır. Həm ərazinin lokal ərazidə olması, həm eyni zamanda bir çox idarəetmədə və eyni zamanda təhlidədə problemlərin, real problemlərin yaşanacağını nəzərə alaraq, biz dəniz əməliyyatlarında bu təlim məş toplantının keçirilməsinə üstünlük verdik. Faktiki olaraq Socarın illərlə bu sahədəki təcrübələr nəzərə alınaraq ə, həmin bu təlimin ssenarisi faktiki olaraq bir neçə istiqamətdə mürəkkəbləşmiş formatda keçirilir. Ə, nələr əldə eləyəcəyik? Məqsədimiz sırf real baş vəzəfə hadisələr zamanı daha hazırlıqlı olmaq, fövqəladə hallar və ona hazırlıq prosesinin səviyyəsini real кейslər üzərində yoxlamaq və öyrənilmiş dərsləri bir növbəti təlimlərimizi tətbiq etməklə real hadisələr zamanı boşluqlarımızın minimumlaşdırılmasına nail olmaqdan ibarətdir. Praktik təlimlərin keçirilməsi bu sahədə məsuliyyətlərin düzgün müəyyən olunmasına, koordinator və komissiya üzvlərinə vahid komanda şəklində sistemli işləmək, baş verə biləcək real təhlükələr zamanı çevik yanaşma və doğru qərarlar çıxarma kimi vəzifələrin aşlanmasına xidmət edir. Təlimin hava, dəniz və qurudan müdaxiləni özündə ehtiva etməsi də dəniz əməliyyatlarının spesifikasına uyğun seçilib. Neft qaz xərmə sənayesində tələkəslik qaydalarının yenilənməsi işlənməsi prosesi başlayır və bu böyük bir, e, belə deyim, sətəm sahəsində dönüş nöqtəsi olacaqdır. Hansı ki, biz bu günə qədər e, Sovet dövründən qalma standartlarımızı yeniləyərək e, işlərimizi onun üzərində qururduq, amma müasir standartlara söykənməyimiz və istinad etməyimiz bizim bütün əmirliklərimizdəki texniki təhlükəsizlik, insanların rifahı, əməyin mühafizəsi yönündə uğurlu bir addım olacaqdır. Həmin zamanda biz Vahid Sokar forması bütün sokar məşqdashları üçün bildiyiniz kimi 50 minlərdən yuxarı sokar məşqdashları var və onların hamısı üçün vahid ə fəaliyyət sahəsinə uyğun olaraq e, dizaynda formala məyənnətlə etmişik. Qeyd edək ki, baş verə biləcək fövqəladə hadisələrin idarə edilməsi, fövqəladə hallara strateji cavab tədbirlərinin təşkili məqsədi ilə Sokarda böhran vəziyyətlərinin və fövqəladə halların idarə olunması planlı işlənib hazırlanıb. Eyni zamanda SƏTƏM sisteminin rəqəmsallaşdırılması üzrə işlər davam etdirilir. Sokarın biznes vahidlərində əməliyyatlar zamanı təhlükəsizliyin artırılması, işçilərin sağlamlığının təmin edilməsi, ətraf mühitə mənfi səhrlərdə minimallaşdırılması, sətən mədəniyyətinin yüksəldilməsi və ictilərin sosial rifahının inkişaf etdirilməsinin təmin olunması məqsədi ilə Səkharda Hədəf 0 proqramı işlənib hazırlanıb.